Raperka News efirdədir. Sentyabrın ilk 15 gününü əhatə edən bir-birindən maraqlı xəbərləri sizinlə bölüşmək üçün qarşınızdayım. Drake və Kendrick Lamar'ın yeni proyektləri barədə son informasiyalar nədir? Big Sean yoxsa 6ix9ine albomu gündəmi zəbt etdi? A$AP Ferg doğrudanmı qrupdan qovuldu? Bu və bunun kimi xəbərlər barədə ətraflı məlumat əldə etmək üçün izləməyə davam edin. Sentyabrın ilk günü YG My Life Behind adlı 5-ci studiya albomunun xəbərini verdi. Rapperin bu albomu 2 oktyabr yayımlanacaq. Albomun ilk singlı kimi nəzərdə tutulan Equinox 28 avqust işıq üzü görüb. Dr. Dre ilə həyat yoldaşı Nicole Young boşanma ərəfəsindədir və Nicole təzminat üçün 2 milyon ABŞ dolları istəyib. O bu məbləği gündəlik xərclər olaraq qiymətləndirib. Chose my jam this you for a chain and give it to a sweet one called out Maya Jama, giving out gifts like Santa, sipping on Santa, used to do leaning. Həvəskar fotoqrafın Sientele qülləsində qeydə aldığı Drake'ın Certified Lover Boy albomuna dair təqdimatın fotosu sosial şəbəkələrdə marağa səbəb olub. Bəzi fanatlara görə bu albom oktyabrda, Drake'ın doğum günündə işıq üzü görə bilər. Albom barədə ilk düşüncələr Britaniyalı rapper Headie One'la Drake'ın Only You freestyle klipində Breezy'nin geyindiyi Nike imzalı köynək idi. Sonradan musiqiçinin Instagram hesabında albom merchandise yaxınlarına göndərməsi albomun belə adlanacağını təsdiqləmiş oldu. Megan Thee Stallion'ı vurmasından sonra bir müddət ortaqda olmayan Tory Lanez'in Spotify statistikasına 40% düşmə müşahidə olunub. Hərçənd xəbəri hazırlayan Hot New Hip Hop komandası sonrakı postlarda Lanez'in onlara yazaraq bu xəbəri yalanladığını bildirib. Qeyd eləyək ki, bir neçə gün öncə Kanadalı sənətçi etdiyi hərəkətdən peşman olduğunu və bədbəxt hadisədən sonra Megan'dan üzr istədiyini bildirib. Tory'nin dediyinə görə səbəb çox içkili olması olub. A$AP deyəndə ağımıza gələn iki reperdən biri olan A$AP Ferg'ün A$AP Mob qrupundan qovulması da bu ay üçün aktual xəbər idi. Qrup üzvlərinin A$AP Ills rəsmi Instagram hesabında bu xəbər barədə məlumat verərək Ferg'ü ideya uğurlamaqda günahlandırıb. Bu mövzunda qrupun digər üzvü olan Bari təsdiqləyib. Sonradan A$AP Nas bu xəbərləri yalanlayaraq Trap Lord'un heç yerə getmədiyini bildirib. Bir neçə gün sonra isə A$AP TYY qrupun yeni Cozy Tapes albomu barədə dinləyicilərindən fikir soruşub. Sentyabrın ilk 15 günü üçün bəlkə də ən maraqlı xəbər Kendrick Lamar'ın yeni klip çəkilişlərində görüntülənməsi idi. Qeyd eləyək ki, Comptonlu reperin yeni albomu dinləyicilər tərəfindən böyük maraqla gözlənilir. Rap janrının üç atasından biri olan Jeezy, On Kill'dən sonra Recession albomunun ikinci hissəsini yayımlayacağını sosial şəbəkə hesablarından dinləyicilərinə bildirib. Sentyabrın ilk cüməsində Big Sean və 6ix9ine bizlərə Detroit 2 və Total Tales albomlarını hədiyyə elədi. Öncə Detroit 2 ilə başlayaq. Sean bir-birindən maraqlı qonaq sənətçilər də bu albomda da dinləyicilərini yanıltmayıb. İstər Post Malone, istər Travis Scott, istərsə də Eminem'lə olan mahnıların heç biri tənqidçilər tərəfindən atəşə tutulmadı. Albomda diqqət çəkən məqamlardan biri də məşhur zarafat ustası Dave Chappelle, R&B divalarına Erykah Badu və veteran musiqiçi Stevie Wonder'ın skitlərdə iştirak etməsi olub. Albomun ilk rəsmi singlı Deep Reverence mərhum Nipsey Hussle'la idi. Sean bu mahnıda uzun müddət aralarında soyuq müharibə olan Kendrick Lamar'a hörmət əlaməti olaraq bir neçə sətr əfv edib. Sean sonraki müsahibəsində Kendrick'in bu jestdən sonra ona zəng elədiyini və aralarının an etibarıyla yaxşı olduğunu bildirib. Soyuq müharibə barədə məlumatınız olsun istəyirsinizsə, Muza jurnalının ikinci buraxılışını göz ata bilərsiniz. Link bioda olacaq. Fanatlardan birinin də albomda niyə J. Cole yoxdur sualına Sean bir şey üzərində işlədiklərini amma tamamlamadıqlarını bildirib. Albomun deluxe versiyasında belə bir mahnı görə bilərik. 6ix9ine'ın albomu maraqla gözlənilirdi. Ümumiyyətlə, gənc reperin həbsdən qalmaqallı çıxışından sonra yayımladığı singllar albomdan gözləntiləri artırmışdı. Total Tales'də qışqırıq səsinə sadiq qalan reper həm də emosionallığı ilə ön plana çıxıb. Bu cür hallarda reper həbsdən çıxış tərzinə haqq qazandırmağa çalışıb. Lil Durk'un Drake'lə Laugh Now Cry Later fitindən sonra 6ix9ine ilə eyni gündə The Voice adlı yeni proyekti gözlənirdi.
Dinləyicilər albom gözləsə də single-la qarşılaşdı. Durk və 6ix9ine arasında bəzi problemlər olduğundan insanlar Durk'ün yarışacağını düşünsə də, Chicago reper yeni single-da bir neçə sətr deməklə məsələni yekunlaşdırıb. Bir neçə gün sonra isə Durk The Voice adlı yeni albomun da gələcəyini bildirdi. Bitches calling my phone like I'm locked up non-stop. From the plane to the fucking helicopter, yeah. Cops pulling up like I'm giving drugs, nah. I'm a pop star, not a doctor. DJ Khaled Drake'lə olan Popstar klipi də sentyabrın ilk cümə günü işıq üzü gördü. Klipdə Justin Bieber başroldadır. İlk kadrlarda Khaled Drake'lə klip üçün danışmaq istəyinə Kanadalı musiqiçinin reaksiyası da bomba idi. Khaled, man. Like, this guy's off his rocker. I don't know what to say. It's every waking moment that I'm alive. It's like you give someone everything you have and they're just like, another one. Honey, every 5 seconds on my phone. Klipdən söhbət düşmüşkən, Lil Baby yeni klipində Drake-lə işləmək istədiyini bildirib. iHeart Radio musiqi mükafatlarında 2020-nin ən yaxşı hip-hop sənətçisi Drake, ilin ən yaxşı hip-hop albomu isə mərhum Juice WRLD-a qismət oldu. Till a nigga get spilled, till your blood get spilled. I'ma at your favorite rapper, shoot him like a John Deere. Artıq bəzilərinin gözləməkdən bezdiyi Savage Mode 2 haqqında yeni xəbər də var. 21 Savage və Metro Boomin yenə studiyada görüntülənib. Jesus Christ, Kanye West ailəsinin Atlanta şəhərindəki göldə su üzərində gəzməsi musiqiçinin həqiqətən də Jesus olduğuna inamları artırdı. Sentyabr ayının 8-i Travis Scott və McDonald's əməkdaşlığı rəsmən açıqlandı. Təsəvvür eləyin də, burger istəyirsiniz və servis edən La Flame'dir. Videoda daha yaxından görə bilərik. Can you give us some shirts? Oh my god! Oh my god, you're Travis Scott! Oh my god! Thank you so much! Hansımız uşaqlıqda məktəbə şəxsi qoruma və Cadillac'la gedib. Adonis yenə ön planda. Drake oğlunun məktəbdəki ilk gününə uğurlar diləyib. Just remember, I was here before you, and I'll be here after you. Make you running for you. Aprel ayında Eminemin evinə girən oğru məhkəmə prosesində evə girməkdə məqsədinin reperi öldürmək olduğunu vurğulayıb. Maraqlısı odur ki, Em oğrunu evdə gördükdə təlaşlamayıb. Hətta deyilənə görə həmin şəxsə evi də gəzdirib. Sentyabrın 2-ci cümə günündə Youngboy Never Broke Again, Conway the Machine, Lil Reese kimi reperlər yeni proyektlərlə gündəmə gəlib. Trade my 4x4 for GC3, ain't no more feelers deep. I gave him chance. Lil Baby'nin My Turn albomu 2 qat platinlə mükafatlandırılıb. Bu 2020-də belə uğur qazanan ilk hip-hop albomudur. Travis Scott'ın The Face üçün kamera qarşısına keçməsi Utopia albomuna inamları artırdı. Fən teoriyalarına görə reperin növbəti studiya albomu bu cür adlanır. Jurnalın üz qabuğu üçün geyindiyi kostyumun Utopia başlıqlı postla eyni olması bu ideyanı gücləndirdi. Baxmayaraq ki, reperin prodüseri Chase B bu xəbəri yalanlamışdı. 2020-nin ən uğurlu prodüserlərindən hesab olunan Hit Boy bildirib ki, Kendrick Lamar və Jay-Z üçün tam albom hazırlamaq istəyir. Qeyd edək ki, o bu il Nas'ın King Disease, Big Sean'ın Detroit albomlarının icraçı prodüseri olub. Most of my realest niggas got life, nigga. Know I'm talking about on parole, I got a few strikes, nigga. Know I'm talking about if it's a green light.